Değerli 5. sinif şagirdleri, sizinle mənəm Nərgiz müəllimə. Bugün sizinle Azərbaycan dili ana dilindən 138-ci səhifədə 4-cü bölmədə yerləşən Saadət Sarayı mövzusunu tapşırıqlarını işləyəcəyik. İlk əvvəl gəlin mətinlə tanış olaq. Bakının mərkəzində Murtuza Muxtarı və Əhməd Cavad küçələrinin kəsişməsində bir bina var. Bakılılar arasında Saadət Sarayı kimi tanınan bu binanın yaranma tarixçəsinin əsasında da elə məhəbbət əhvalatı durur. Məşhur milyonçu Murtuza Muxtarı həyat yoldaşı Liza xanımı çox sevirmiş, onu tez-tez özü ilə Avropaya səyahətə aparırmış. Bir dəfə onlar Venesiyada gəzərkən olduqca yaraşıqlı və əzəmətli bir bina görürlər. Biz necə də gözəl bir yerə gəldik. Mən buraları çox bəyəndim. Belə binada yaşayanlar necə də xoşbəxtdilər deyə Liza heyranlığını əri ilə bölüşür. Bu mənzərəni sakitcə seyr edən Murtuza heç nə demir. Bakıya qayıtdıqdan sonra milyoncu Venesiyaya adam göndərib, həmin binanın layihəsini əks etdirən çertyojları gətirdir. 1912-ci ildə binanın tikintisi başa çatır. Bir gün Murtuza Muxtarov gəzinti adı ilə Liza xanımı faytona mindirib binanın qarşısına gətirir. Heyrətindən nə deyəcəyini bilməyən qadın bu binanın ona bağışlandığını eşidəndə çox sevinir. Hər sütunu, pəncərə və qapıları təkrar olunmaz sənət əsəri olan bu saray artıq bir əsrdir ki, bakılıları və paytaxt qonaqlarını vali etməkdədir. Bildiyiniz kimi söhbət Saadət Sarayından gedir. Bakıda, Bakının mərkəzində yerləşən çox dəyərli sənət əsəri sayılan və artıq 100 ildən çoxdur Bakının ən qədim binaları arasına daxil olan Saadət Sarayı binasından gedir. Gəlin, başlayaq birinci tapşırıqla düşün və cavab ver. Mətində əks olunmuş əhvalatdan çıxış edərək Saadət Sarayının adının mənasını izah edin. Burada siz öz düşüncələrinizi, özünüz necə fikirləşirsiniz? Bəlkə sizin üçün bunun adının Saadət Sarayı olmağının başqa bir variantı var. Onu da təqdim edə bilərsiniz müəlliminizə və ya ikinci variant kimi onu da deyə bilərsiniz. Lakin mənim ağlıma belə gəlir ki, adının Saadət Sarayı olmağının Liza xanım bu sarayı, daha doğrusu bu sarayı yox, Venesiyada gördüyü sarayı fikirləşir ki, belə binada yaşayanlar çox xoşbəxtdilər. Yəni, burada yaşayanların necə xoşbəxt olduğunu fikirləşir və buna görə də bunun adı Xoşbəxtlik Sarayı, yəni Saadət Sarayı qalır. Çox vaxt bu sarayın adına el arasında Xoşbəxtlik Evi deyirlər. Əgər sizin evinizdə valideynləriniz və ya yaşlı adamlar, yaşlı nənə, baba varsa onlardan da öyrənə bilərsiniz. Xoşbəxtlik evi deyirdilər. Lakin sonra Saadət Sarayı adına çevrildi. Yəni adı buradan götürülüb ki, Liza xanım burada yaşayanların çox xoşbəxt olacağını düşünürdü. Nə üçün xoşbəxt olacağını düşünürdü? Çünki bu saray çox möhtəşəm, çox əzəmətli. Hər bir ünsürü çox xüsusi ilə fikirləşib planlaşdırılmış bir saray idi. Ona görə də Liza xanımın bu sözlərindən yola çıxaraq sarayın adı Saadət Sarayı qalır. Lüğətin köməyi ilə layihə, çertyoş sözlərinin mənalarını araşdırın. Layihə və çertyoş sözləri demək olar ki, bir-birinə yaxın mənaları daşıyırlar. Layihə nədir? Yəni, tikiləcək, qurulacaq bir şeyin əvvəlcədən düşünülüb, hazırlanmış, işlənmiş planıdır. Buna proyekt də deyirlər, plan da deyirlər, layihə də deyirlər. Məsələn, hər hansısa bir bina tikiləcəksə, onun əvvəlcədən layihəsi hazırlanır. Otaqlar, mətbəxi və s. bunların hamısı layihədə öz əksini tapır. Məsələn, bir körpü tikiləcəksə ya da bir yol çəkiləcəksə bunların hamısının layihəsi əvvəlcə hazırlanır. Başqa bir mənası da var layihənin. Qərar layihəsi kimi, məsələn,
Milli Məclisdə ya da deyək dövlət qurumlarında bir qərar qəbul olunacaqsa ya da bir dövlət sənədi varsa, bunun layihəsini hazırlamaq kimi də biz bunu müqavilə layihəsi, nizamnamə layihəsi, qərar layihəsi, yəni belə formada da başa düşülə bilər. Amma ən əsas dediyim kimi tikiləcək, qurulacaq bir şeyin əvvəlcədən düşünüb hazırlanmış bir planı, proyekti kimi siz bunu başa düşə bilərsiniz. Daha çox layihələr belə deyim kağız üzərində ya kağız üzərində yaranır. Çertyoj nədir? Bəs çertyoj da demək olar ki, elə layihə ilə eyni mənada başa düşülür, amma çertyoju layihədən fərqləndirən bir şey var ki, bir şey müəyyən üsulla, kağızla, taxta ilə üzərinə çəkilən şərti qrafik təsviri gedir. Yəni, bunu taxta üzərində də çəkə bilərsiniz, onun təsvirini, çertyojunu, kağız üzərində də çəkə bilərsiniz. Hətta bir layihənin çertyoju olur. Baxın, binanın çertyoju. Biz əvvəl dedik ki, binanın layihəsi düzdür. Belə ola bilər ki, binanın çertyoju da ola bilər. Yəni, çertyoj biraz yığcam anlayışdır. Layihə biraz daha geniş anlayışdır. Əlbəttə ki, siz bunu lüğətin köməyi ilə də tapa bilərsiniz. Əgər lüğət yoxdursa evinizdə Azerdikt daha doğrusu saytına girib tapa bilərsiniz. Bu da mənim sizə tövsiyəm olsun. Bütün sözlərin mənası Azerdikt. Azerdikt saytındadır. Girib bütün sözlərin mənasını oradan daha yaxşı araşdıra bilərsiniz. Mən ağlımda qalan qədəri ilə sizə başa salmağa çalışdım, amma ora girib tam dəqiqliyini öyrənə bilərsiniz uşaqlar. Üçüncü, altından xətt çəkilmiş sözü hansı sözlə əvəz etmək olar? Görək, altından xətt çəkilmiş söz hansı sözdür? Hə, Venesiyada gəzərkən olduqca yaraşıqlı və əzəmətli bir bina görürlər. Əzəmətli bina nə ilə əvəz etmək olar? Qədim, bina, vüqarlı, möhtəşəm, hündür. Əlbəttə ki, burada möhtəşəm sözü ilə əvəz etmək olar. Əzəmətli nə deməkdir? Əzəmətli elə möhtəşəm deməkdir. Yaraşıqlı, möhtəşəm, əzəmətli, bunlar bir-birindən sinonimdirlər. Burada C variantını götürəcəyik. 4. Tikdim ki, izim qala mövzusunda inşa yazın. Bu sualı mənə çox verirlər ki, bax belə mövzuda biz nə işləyək? Tikdim ki, izim qala nə deməkdir? Əlbəttə ki, əgər biz burada Səadət Sarayından bəhs eləyiriksə, Azərbaycanın milyonerlərinin tikdirdiyi və yaxud da onların hazırlatdığı binalardan söhbət gedir. Tikdim ki, izim qala mövzusunda inşa yazın desə müəllimə, siz belə binalardan yola çıxaraq inşalar yaza bilərsiniz. Məsələn, Səadət Sarayı kimi məşhur olan, ən az onun qədər məşhur olan Bakıdakı İsmailiyyə, Azərbaycandakı İsmailiyyə binası, İsmailiyyənin haqqında, internetdə yazıb onun haqqında da məlumat götürə bilərsiniz. Aşurbəyovlar binası var, onun haqqında məlumat yazın. Yəni, belə bir-iki milyonçuların, milyonerlərin tikdirdiyi binalar haqqında məlumat yazmağı, yəni inşa yazmağı burada sizdən istəyir. Yəni, tikdim ki, izim qala deyəndə özünüzü çaşdırmayın. Milyonerlərin tikdirdiyi, məsələn, Səadət Sarayı kimi İsmailiyyə binası, Aşurbəyovlar binası, bunlardan istifadə edə bilərsiniz. Beşinci də araşdırmadır. Bu bölmədə oxuduğunuz mətnlərdən və başqa mənbələrdən istifadə etməklə 20-ci əsrin əvvəllərində Bakıda tikilmiş binalar haqqında məlumat toplayıb məruzə hazırlayın. Bakının tarixi binaları haqqında deyir məlumat toplayıb məruzə hazırlayın. Məruzə nə deməkdir? Bu binaların
haqqında məlumat. Yəni inşa deyəndə dedim ki, izim qala inşası deyir, düzdür? İnşa deyəndə bura öz fikirlərinizi də əlavə edə bilərsiniz. Amma araşdırma deyəndə ya da məruzə deyəndə burada tamamilə elmi cümlələr olmalıdır. Tamamilə faktlar olmalıdır. Buna görə də bunlardan istifadə edə bilərsiniz. Əlbəttə ki, bunu da internet vasitəsilə eləyəcəksiniz. Bakıda tikilmiş, məsələn 20-ci əsrin əvvəllərində Bakıda tikilmiş binalardan bayaq dediyi İsmailiyyə binasıdır, Aşurbəyovların evidir, Əlibəyovların evi də var, o da deyəsən 20-ci əsrdə tikilməlidir, Əlibəyovların evi, sonra 20-ci əsrdə bizdə Kukla Teatrı tikilib 1910-da, sonra Opera Balet Teatrı tikilib, Azərbaycan Dövlət Filarmoniyası tikilib, və ilə Saadet Sarayı, İsa Bəy Hacinskinin evi, Bakı Komersiya Məktəbi, hal-hazırda Bakı Komersiya Məktəbi Pedagoji Universitetin binasıdır və s. Bu hökumət evi, ən əsası hökumət evi bilirsiniz, o da 1924-52-ci illər arasında tikilib. Bunlar haqqında yəni araşdırma aparır, bunlar haqqında məlumat toplaya bilərsiniz. Heydər Əliyev Sarayı var, Bakıda 1972-ci ildə tikilib o da. Nizami Kino Teatr Mərkəzi, Kino Mərkəzi, Bakı Musiqi Akademiyası, Bakı Musiqi Akademiyası 19-cu əsrə aiddir, amma qalanları 20-ci əsrə aiddir, bunlardan istifadə edə bilərsiniz. Keçək dil qalqaları. Liza xanımın dediyi cümlələrə diqqət yetirin. Nə üçün feillərdən biri ki, digəri M şəkilçisi ilə bitib. Burada feilin şəxsə görə dəyişməsi də əlbəttə ki, mövzumuz. Feilin şəxsə görə dəyişməsi nədir? Hər hansı bir hərəkət icra olunanda buna müxtəlif şəxs şəkilçiləri artırılır, düzdürmü? Məsələn, mən gəldim, sən gəldin, o gəldi, biz gəldik, siz gəldiniz, onlar gəldilər. Hər hansı bu axırda artırdığımız, məsələn, mən gəldim şəkilçisi, M şəkilçisi, biz gəldik, Q şəkilçisi, bunlar hamısı şəxs sonluqlarıdır. Və bu fiilin şəxsə görə dəyişməyidir. İndi gedək. Biz necə də gözəl bir yerə gəldik. Nə üçün ki şəkilçisi artırıb? Çünki başlığında biz sözü var, düzdür. Bizdirsə, biz necə də gözəl bir yerə gəldim deyə bilməz ki? Ya da ki, biz necə də gözəl bir yerə gəldiniz deyə bilməz ki? Düzdür. Burada şəxsə uyğun olaraq şəxs sonluğu artırır. Şəxs nədir burada? Biz. Şəxs sonluğu nədir? Ki şəkilçisi. Mən buraları çox bəyəndim. Burada da yenə şəxsə uyğun olaraq. Şəxs nədir? Mən. Şəxs sonluğu nədir? Bəyəndim. M şəkilçisi. Yəni burada şəxsə uyğun olaraq şəxs sonluğu artırılmışdır. Burada da deyir ki, nə üçün feillərdən biri ki, digəri M şəkilçisi ilə bitir. Çünki birinci cümlə biz, ikinci cümlə mən ilə başladığına görə, yəni şəxsə görə şəxs sonluğu artırılıb. Verilmiş feilləri 7-ci çalışmaya baxırıq. Verilmiş feilləri müvafiq zamanda şəxsə görə dəyişib dəftərinizə yazın. Artırdığınız şəxs şəkilçilərinin altından xətt çəkin. Bunu da əlbəttə ki, yazmaq asan da olar sizin üçün. Yenə də bir yön verim sizə. Burada deyir ki, başlamaq fiilini indiki zamanda. Başlamaq indiki zamanda necə olur? Başlığa əlbəttə ki, maqməki atırıq burada. Başlayır. İlk öncə dəftərinizin başından yazırsınız, başlayır. Sonra müvafiq şəxslərdə dəyişdirirsiniz. Mən başlayıram, sən başlayırsan, o başlayır. Biz başlayırıq, siz başlayırsınız, onlar başlayırlar. Eşitmək fiilini keçmiş zamanda. Eşit, keçmiş zamanda nə olur? Eşitdi. Eşitdi. Mən eşitdim, sən eşitdin, o eşitdi. Biz eşitdik, siz eşitdiniz. Onlar eşitdilər. Qalxmaq fiilini, qalx fiilini gələcək zamanda qalxacaq. Mən qalxacam, sən qalxacaqsan, o qalxacaq. Biz qalxacağıq, siz qalxacaqsınız, onlar qalxacaqlar.
8-ci çalışma baxmamaq fiilini hər 3 zamanda şəxsə görə dəyişib dəftərinizə yazın. Baxma fiilini hər 3 zamanda baxmayır, yəni baxmır. Biz bilirik ki, burada mamə şəkilçisi var. İndiki zamanda mamə şəkilçisindəki A düşür. Baxmır olur, düzdür. Burada yazacaqsınız, baxmır. İndiki zamanda, keçmiş zamanda baxmadı ya da baxmamış, ürəyiniz hansını istəsə, gələcəkdə baxmayacaq. Və bunu şəxslər üzrə dəyişdirirsiniz. Mən baxmıram, sən baxmırsan, o baxmır, biz baxmırıq, siz baxmırsınız, onlar baxmırlar formasında. Sonra baxmadı, mən baxmadım, sən baxmadın, o baxmadı, biz baxmadıq, siz baxmadınız, onlar baxmadılar. Baxmayacaq, mən baxmayacağam, sən baxmayacaqsan, bir dəqiqə qarışdırdım, mən baxmayacağım, biz baxmayacağıq, siz baxmayacaqsınız, o baxmayacaq, onlar baxmayacaqlar, şəxsləri qarışdırdım burada. Yəni, bu formada yazırsınız. Görmə fiilinin keçmiş zamanın ıb şəkilçisi ilə şəxsə görə dəyişin. Fiil hansı şəxsə aid olduqda bu şəkilçini qəbul etmir. Gör fiilini keçmiş zamanını ıb. Gör, üb forma. Üb, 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 üb. Yəni ki, bu şəkilçilərdən birini. Görüb demirsən ki, görüb deyirsən də. Gör, üb. Görüb. Başlayaq. Mən. Elə başda elə məndə qəbul etmir. Bax, mən görübəm deyə bilirsiniz. Mən görübəm. Elə şey olur, yox, olmur. Demək ki, ıb, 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 ıb şəkilçisi birinci şəxsdə, elə məndə, birinci şəxsin təkində məndə qəbul etmir. Nə olur? Görmüşəm. Mən görmüşəm, sən görübsən, o görüb. Biz görmüşük. Birinci şəxsin deməli cəmində də, birinci şəxsin təkində də, cəmində də qəbul etmir ıb-ıb şəkilçisini. Birinci şəxs nədir? Mən, biz. Birinci şəxsdir. Sən, siz. İkinci şəxsdir. O, onlar. Üçüncü şəxsdir. Deməli, birinci şəxsin təkində və cəmində, yəni məndə və bizdə ıb-ıb şəkilçisi qəbul etmir. Fiil hansı şəxsə aid olduqda bu şəkilçini qəbul etmir? Birinci şəxsin təkində və cəmində. Ona baxaq, nöqtələrin yerinə uyğun gələn şəxs şəkilçisini artırın. Mən və Səlim həyatda futbol oynayırdı. Bu işi Kamillə sən yerinə yetirməli. Siniz, düzdür. Bu işi Kamillə sən yerinə yetirməlisiniz. Həsənlə, bu işi Kamillə sən yerinə yetirməlisən də deyə bilərsiniz, amma iki nəfər olduğu üçün yetirməlisiniz daha uyğun olur. Həsənlə Samir bu il əlaçı olacaqlarına söz vermiş deyirlər. Burada da söz vermişdilər. Bitdi, bu qədər. Biz Səadət Sarayını keçdik sizinlə. Növbəti dərsimiz Əlincə Qalası olacaq. Ümid varam ki, başa düşdünüz. Başa düşmədiyiniz bir şey olsa, bilirsiniz artıq mənlə əlaqə saxlamaq olar. Yəni, internetdən yaza bilərsiniz. İnstagramdan və yaxud da YouTube kanalında şərhlər bölməsində başa düşmədiyinizi yaza bilərsiniz. Hər kəsə uğurlar. Karantin zamanı evdə qalın, amma təhsildən qalmayın.